Şanlı Azərbaycan ordusu öz xilaskarlıq missiyasını uğurla davam etdirir. Gördülər ki, biz onlara elə dərs veririk ki, bu dərsi heç vaxt unutmayacaqlar. Başından elə zərbə vurduk ki, çətin ki ayılsınlar. Bizim qabağımızda Ermənistan diz çökür. Onların ordusunun texnikasını demək olar ki, məhv eləmiş. Düşmanın belini qırırıq. Qıracağıq. Hər gün bayrağımız yeni bir yaşayış məntəqəsində ucaldır. Cənab prezident, cənab ali başkomandan, əmrinizə uyğun olaraq mərcə edirəm ki, müdafiənin körpüsü və ərazisi işğaldan azad edilmişdir. Hal-hazırda Azərbaycan bayrağı burada dalğalanmaqdadır. Yaşasın Azərbaycan! Yaşasın ali başkomandan! Qarabağ Azərbaycandır! Sənə qurban olum, əsil igidlər doğurdun, vətən sənə qurban.